Ailəsinə bağlı olan vətəninə də bağlı olar. Bu bağlılıqdan doğan sevgi isə insanı ailəsində də, vətənində də zamanı gəlincə unudulmaz edir. Heç zaman unudulmayacaq vətən müharibəsi qəhrəmanlarından biri də Şamxal Əlizadədir. O, 1998-ci il yanvarın 1-də Gədəbəy rayonunun Çobankənd kəndində andan olub. Ali təhsilini uğurla bitirdikdən sonra 2016-2017-ci illərdə həqiqi hərbi xidmətdə olub. Vətən müharibəsində könüllü olaraq vətən sağ olsun deyib döyüşlərə yollanıb. Silahdaşları ilə hünər meydanında qəhrəmanlıq göstərən Şamxal noyabrın 8-i şəhadətinə qovuşub. Sentyabrın 27-sində vətən müharibəsi başlayan bir gündən 29-unda Bakıdan gətirdik, vankomat çağırdı, yola düşdü Gəncəyə. Bir an Gəncədə təlimdə oldu, sonra da apardılar Füzuliyə. Oradan da bir həftədən sonra 26-sında özüm yanına getdim. Dedim, ama gəl səninlə görüşüm. Bəlkə dedi, ora elə bir yerdir ki, bu gedən 30% salamat qayıtmır. Mən də getdim, görüşdüm. 15 dəqiqə bizə görüş verdilər. Ondan bir həftə sonra da elə 10 gündən sonra mənim oğlum işdi ki, itkin düşüb. 286 saylı hərbi hissədən Şuşa istiqamətinə dedim, ama biz yola düşdük. Axırıncı zəngi ayın 6-sında oldu. Məhləmizin kənarlarında həsər təpərrəməklə, ki əlində də kitab oxuyar idi. O məktəbin testlərini, o tapşırıqların hamısını oralarda oxuyub öyrənib o. Elə bir zəhmətkeş oğlu olub ki, bu kasıf yerdə o quşburnu yığıb, kəkotu yığıb. Satıb özünə dəftər ruçka alıb. Özü də öyümüzdə 1000 manat qoymuşdu. Həmin 1000 manat pul da hamısını kontora verdik. Bütün axtardıq Şamxalı. Ay bəz deyirdi, məktəbin açıldım deyirdim, yox hələ açılmayıb. Deyirdi, elə yaxşı ki də deyirdi açılmayıb deyirdi. Pulumuz çox gedəcək, qoy bir dənə telefon alayım deyirdi. Sana bir dənə telefon alacağım ki biz də online dərsə qoşularıq. Mən də gülürdüm deyirdim, ay nə tərs deyirsən eləyirlər. İndi vaxt vədə gəldi, çatdı, mənim bir dənə qardaşım var idi, o da şəhid oldu. Hamımız bir gün gedəcəyik bu dünyada, heç kim bu dünyayı tutmayacaq. Amma şəhidlər öləndə deyir, dalını ağlayarlar. Amma adi bir insan öləndə deyir, yaddan çıxardarlar. Mən bir şəhid Şamxal Əlizadənin bası kimi öz qardaşımla fəxr eləyirəm. Onun həyatda ən böyük arzusu olubdur ki, bir qəşək ev olsun, bir də özünün oxumağı, bir də mənim oxumağım olsun. Mənə həmişə deyirdi ki, sən yaxşı oxu, sən məndən kiçik bacımsan, mənim haqqım çatır səni oxutmağa, ancaq özümdən böyüklərə mənim gücüm çatmaz olar oxutmağa. Noyabrın 5-i günü idi, yağış yağırdı, mənə zəng elə dedi ki, ay bacı, eşitmişəm dedi, şu alınıbdır, inşallah dedi, bütün hər yer alarlar. Biz də dedik, ev alarıq, bir payımız olar dedi bu vətən alınmağında. Dedim, ay qıqa, bəs sənə bir şey olsa mən nə qayıracağım? Telefonu keçdi, dağladı, sonra qayıtdı bir edin, sonra zəng elədi. Dedi, ay bacım, mən gəlməsəm dedi, oxuyarsan, dedim, niyə elə deyirsən? Deyir, yuxumda gördüm, mən şəhid olmuşam. Qeyd edək ki, şəhidimiz Şamxal Əlizadə dekabrın 11-i doğulduğu Çobankənd kəndində dəfn olunub.